Əziz kanunçu izləyicilərimiz, hal-hazırda Qarabağ qaziləri Əmək və Əhalinin Sosial Nazirliyinin qarşısında etiraz edirlər. Əmək hüquqlarının pozulmasına görə etiraz edirlər. Qadir Tabil oğlu 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə döyüşmüşəm, döyüş tapçını yenəmişəm və 2 dəfə yaralanmışam. Üçüncü gündə bizləri incidirlər, əlilliyimizi vermirlər. Komissiyadan keçən qardaşlarımızın əlilliyinə hələ də cavab gəlmir. Halbuki mənim əlilliyimə bir həftə çəkmədi, imtina verildi. Çünki müəyyən səbəblərə görə tənqidlə bağlı, nə bilim, biraz əsəblərim yerində deyildi. Özüm idarə edə bilmirəm, imtahanla bağlı əlilliyimizə imtina versək, yanvar ayından qazi qardaşlarımız komissiyadan keçdi, hələ də bir cavab gəlmir. İndi yaxınlaşırıq, bura gündə bir söz deyirlər, özlərindən amet etək edirlər, hələ də bir məlumat verən yoxdur. Aldı ki, bir həftə çəkmədi, mənim əlliyimə imtina verdilər. İntihar elədim mən, bu yerə gəlib çatmışam. Vallahi heç bir yerdə millət vəkilimiz Adil Abbas götürüb müraciət eləmişəm ki, mənim yerim kirayəsi verə bilmirəm. Vəziyyətim budur, mənə yardım edin, əlliyimə imtina verdilər. Götürüb mənim kartıma, mənə deyir ki, mənim imkanım yoxdur. Mən sənin evin kirayəsini alın, verə bilmərəm. Mənim xəstəm var, ağır xəstəm var. Deyəm, mən sənin kirayəni verə bilmərəm. Götürür mənim kartımı, 60 manat pul atır. Mən dirəncisiz adam. Dirəncər seçkilər vaxtı gələndə hamı düşür rayona. Belə olmur axı. Öz vətəndaşına baxa bilməyəm. Maşallah. Sizin gəlməkdə məqsədiniz nədir? Gəlməkdə məqsədimiz ondan ibarətdir ki, qardaşlarımıza, yoldaşlarımıza dəstək olmaq üçün haqların düzgün şəkildə düşən əliyə vermirlər. Dövlətimizdən xahiş edirik ki, bu barədə bizə kömək edəcəksiniz. Hər vaxtınız xeyir olsun. Deməli, bugün bura gəlməyimizin səbəbkarları yəni birbaşa Sahil Babayev ki, yəni bugün biz bura gəlmişdik. Qazilərimiz Ucqar rayonlardan gəlirlər, Şəkidən gəlirlər, Qəbələdən gəlirlər, Yevlaqdan gəlirlər, Xaçmazdan gəlirlər, Hacı Qabuldan gəlirlər, Qazaqdan gəlirlər. Bunun birbaşa gəlməyinin bir səbəbkarı birbaşa Sahil Babayev. Özünə üzr istəyən bir nəfər padelnik tapıb, Anar Bayramov. Adam fevral ayından əyəni komissiyadan keçib. Qanunvericilik göstərir ki, 14 iş gün ərzində ona cavab verilməli. Fevral ayıdır, siz təsəvvür edin, 3 ay, 4 ay keçib üstündən. Adama cavab verilmir, adam nigaran qalır. Zəng eləyir, deyir ki, alt sistemindədir. Nəyin altına salmışsın ki, bunu çıxarda bilmirsiniz ki? Bu nə sistem? Elə bir sistem yaradın ki, dərhal cavab verirsin. 14 iş gün ərzində cavab verirsin. Adamlar bezir. Mən gəlirəm bura dəfələrlə insanları xahiş edirəm, gəlməyin. Gəlirəm, siyahını təqdim edirəm bura. Anar Bayramovdan zəhk gözləyirik, cavab gözləyirik. Baba insanlar bu vəziyyətdə salan birbaşa Sahil Babayev onun yandaşlarıdır. Dəfələrlə dost əlimizi uzadırıq, əlimizi kəsirlər. Biləyimizi uzadırıq, biləyimizi kəsirlər. Deyirik, xahiş edirik ki, Anar Bayramovun qəbuluna yazılıb, köməkçisini köməkçisi qəbul edir. Özü qəbul eləmir. Niyə qəbul eləmirsiniz? Bax, bu insanlar nə etməlidir? Sonra deyirlər ki, düşmən görür. Mən də biləm düşmən görür. Amma bu düşmənin görməyinə vadar eləyən səbəbkar Sahil Babayev də axı. Bir nəfər çıxsın desin ki, bizik. Biz də istəmirik ki, düşmən bunu görməsin. Düşmən sevinir. Nəinki xarici düşmən, içimizdə olan daxili düşmənlər görür bunu, sevinir. Biz də istəmirik, bu nəlik, nəyik. Amma bunu vadar eləyən qüvvələr var bu ölkədə. Onlar cəzalanmalıdır. Niyə onlar cəzalanmır? Qazi cəzalanır. Bax, bir nəfər qazi bir dənə səfələr kimi, istimai əsası pozan kimi dərhal çəkirlər bütün xəbər saytlarında paylaşırlar. Niyə bir dəfə Sahil Babayev səhər kanallar çəkib paylaşmır? Niyə demirlər ki, bunun bir başında oturan Sahil Babayevdir, onun yandaşlarıdır? Sizin kimi iki doğmanlar Sahil Babayev tapa bilmir. Media necə tapsın? Bugün düşmən Ermənistana
Azərbaycan, özür istəyirəm, bugün düşmən Ermənistana mesaj götürən hansız mesaj ki, bəli, bugün Ermənidə ölən əskərlərin, bugün biz ölkədə Azərbaycanda qisasını alırıq. Azərbaycanın qeyrətli olanlarını sındırmaqla, məhv eləməklə, süründürməklə alırıq. Dəfələrlə ağac qoymaqla alırlar da qisasını. Dəfələrlə gəlirik bura, dosyalarını uzadırıq, deyirik ki, bu məsələlər bircə həllini tapsın. 5 gün, 3 gün eləyirlər, ondan sonra yenə keçirlər köhnə adətlərini. Gündə bir qazi intihar edir, gündə bir qazi dünyasını dəyişir. İçi mən qarşı, bir neçə qazilə bezi vardı bura gəlmək. 2 ay yaxındır ki, bezi ki, bax. 2-ci ildir mən də gedirəm gəlir. Bax, buna götür mən, əsəblərim yerində deyil, ailəmə baxa bilmirəm, evin kirayısını verə bilmirəm. 413 nömrəli qərarı əsasən, əlillərin meyar cəmiyyətinə əsasən, fevral ayından, yanvar ayından əlilliyi keçiblər komissiyadan, hələ də bir cavab gəlib çıxmayıb. Halbuki mənim götürdülər, bir həftə çəkmədi, 50-yimə imtina verdilər ki, sistemdə problem yoxdur. Sistemdə problem yoxdur, sistem siz başınızdır, sizin başınıza problem var. Siz başınız yaxşı işləmir. Yaxşı işləsə siz birinci gündə kimisə haqqını yeməzsiniz. Bir belə qazinin, ailəsinin, evladının, boğazının ac qoymazsınız. Vicdanınız olsun, ne gündə bir dənə qazi, önlərində Sumqayıtdan bir dənə cavan oğlan qazi özünü asdı intihar elədi. Bu görmürlər ki, bu qazi özünü intihar elədi, ha ki, bunun dəlidir, bu şeydir də, bunu çatmır bunda, ona görə intihar edir. Bu qədər mi, nə qədər bizə dəyər qiymət verir, sındırırlar bizi. Nə suqortamızı vermirlər, nə əlilliyimizi vermirlər, dilənlərə çıxıb deyirlər ki, filan qazıya belirir, elə deyilin, siz problem sizin başınızdadır, ona görə də sizin başınız yaxşı işləmir. Siz Erməniyə birbaşa siqnal ötürən adamlarsınız ki, Qarabağ azad edən olanları bir iki gündə belə sındırırıq, əzab əziyyət çəkirik, haqqını vermirik. Deyirlər ki, gelib hamının borcudur. Bizim borcumuz idi, kişilik borcumuz var ki, qeyrətimiz var ki, biz gelib qeyrət borcumuzu yerə. Biz haqqdan heç istəmirik, biz dövlətimizdən istəyirik ki, bizim haqqımızı versinlər. Biz nəyə görə kiməsə yalvarmalıyıq ki, sən Allah mənə plan kəs, mənə yardım edə, mənim evim acdı, mənim kirayəm verə bilmirik. Gör nə dərəcə bizi gətirib çıxardıqlar ki, biz ürgə utanırıq, yaşamaq istəmirik. Biz öz borcumuzu şərəfə ləyaqətlə yerinə yetirmişik, qalıb bunlar. Yəni 2021-dən göndərilən sənədin hələ də indiyə qədər mənim cavabım çıxmamışdı. Dünənləri məni zəng edib təkrar komissiyaya çağırdılar. Mən yenə də onlara dedim ki, mən iki dəfə komissiyadan keçmişəm. Dedilər, heç onda sizə komissiyaya ehtiyac yoxdur. Girdim sənədi yoxlayan kimi gördüm ki, mənə imtina cavabı gəlir. 2021-dən göndərilən sənədə indiyə imtina cavabı verərlər. Bugünkü günə qədər hələ də mən indiyə qədər dərmanla yaşayıram. Dərman yeyirəm hər günlərimə. 100 gün mən dəlixanada yatmışam. Baş klinik hospitalın psixiatriya bölməsində yatmışam mən 100 gün. Bunlar bizə düşəndir bunlar. Biz lazımdır bunlar bizə. Sonra deyirlər ki, vətən uğrunda döyüşürsünüz, nə qarımsınız? Biz qeyrət borcumuzu yerinə yetirmişik, şərəf ləyaqət borcumuzu yerinə yetirmişik. İndi sıra sizdədir, siz şərəf ləyaqət borcunuzu yerinə yetirin. Deməli, üzr istəyirəm, bircə dəqiqə. Deyirlər ki, bax, imtina gələn istənilən qaziyə buradan deyirlər ki, gedin, verin məhkəməyə. Mayr Novruzov Rövşən hardadır? Rövşən müəllim, nə xahiş edirəm, gəlin bura. 3 dəfə verin məhkəməyə. Ali məhkəmənin qərarı var. Ali məhkəmənin qərarı var ki, adamın qrupu təyin edilsin ömrü. Bir dənə gəlin Rövşən müəllim, xahiş edirəm. Bugün Sosial Müdafiə Naziri Ali Məhkəmənin İzbat Məhkəməsini, bir də Səfər Apellyasiya Məhkəməsinin qərarını icra eləmir. İndi biz, bax göz qabağında olan, bax, deyir ki, göz çıxan qardaş göz qabağında olan qardaşdır. Bu adama əlini bugün sistemə vurmurlarsa, Ali Məhkəmənin qərarını yerinə yetirmirlərsə, biz haradan suğurtalanıq ki, bizim də məhkəməmiz qərar veriləcək, həmən məhkəməni sayacaqlar yoxsa saymayacaqlar. Bax, budur, bax, bu vəziyyətdir. Mayor, deməli, Bayram Hüseynov, 20 il adam Azərbaycan ordusunda canını qoymuş insandır. Artilleriyada xidmət edir, adamın ayağında implant var. Adama götürürlər, 50 diagnoz əlaməti təyin etmir yazırlar. Amma Nazirlər Kabinetinin 59 nömrəli qərarı var, hərbi hospital, hansı ki, hərbi həkim komissiyasının qərarı var. O qərarda adam 65 an ağır diagnozu qoydular. Bugün Sosial Müdafiə Naziri deyir ki, yox, buna ayağında implant var, düşünmür. Nəyə, nətər eləyək? Bugün Anar, ən çox da narazılıq Anar Bayramovdandır. Bugün adam oturub yasamalda, hansısa sitidir, yoxsa nə, üzr istəyəm, plazada. Adam ümumiyyətlə baş çəkə gəlmir. Gəlmir, adamı zəngini açmır. WhatsApp-da yazırıq, atır bloka. Gedirik qəbuluna, köməkçisi qəbul edir. Fevral ayının adam əyni komissiyadan keçib cavab vermirlər. Yəni, xahiş edirik, yəni, minnət edirik, nəlim, gedir məktub yazırıq. Da bunların ayağına düşməli. İndi Azərbaycan əsgər Anar Bayramov kimdə Anar Bayramovun ayağına düşsün, yalvarsın. Müharibə aparanda amma ilk barmağı çizilməyəcək. Özləri nə qərar verdiklərini hələ özləri də bilmir. Məsələn, mən özüm
Keçən dəfə zəng eliblər mobil telefona ki, bəs sən 50-liyin təyin olub 3-cü qrup. Bəs sistemdə problem var. Ona görə mesaj gəlmir. Mənim bir yerdə bir neçə nəfərə də 50 təyin olub. Onlara mesaj gəlmir. Nəsə bu sistem mənim nömrəmə nəsə problem yaradır. Dedim yaxşı, ola bilər. Onlarda mənim bu normal hallardır. Dost xidmətinə gedirəm, deyir imtina gəlir. Gedirəm əllərin bərpa qrupuna ki, bəs sən mənə zəng edirsən, 3-cü qrup sənə verilib. Dost xidməti deyir imtina verilib. Yəni bu doluyurlar, konkret doluyurlar bizim. Nətər deyə bu Türksə deyə alay edirlər bizlə. Yəni məsələ nədir? Yəni bu biz bilmirik. Bir sənə orada vətəndaş kimi qeydə. Bunu nətər məni vətəndaş kimi qeydə ala bilərlər ki, mən hərbiçi olmuşam, mən ora sənəd təqdim eləmişəm, vayni bilet təqdim eləmişəm. Bu nətər ola bilər ki, mən sadəcə ola bilirsiz məsələ nədir? Yəni imtina veriblər, yəni nəsə sakitləşdirmək üçünmi deyə, yola vermək üçün deyə. Nəsə bir kozur qoyurlar qabağına, nəsə qoyurlar ki, yəni sən ümidlə otur gözlə, gələn həftə, obra həftə falan ay, ondan sonra 6 ay, yəni bir dəfəni vermirik demirlər, sadəcə dolaşı olan ofırırlar. Bugünkü gündə gəldik, nazirin qəbuluna çıxa bilmirik. Mən keçən dəfə də misafir dedim, yenə də deyirəm. Şirə qalxın, oğlanlar. Yanına qalxa bilmir. Bu nə məsələdir bilmir. Alo. Cənab prezidentin əmri var. Göstərişi var, tapşırığı var. Qazilərə diqqət göstərin. Qəbul eləyin. Cənab prezident qazını qəbul eləyirsə, Sahil Babayev kimdir ki, qazını qəbul eləməsin? Bu adam ki, qrupa görə eləmir. Üçüncü qrup əlindir. Bax, bu deməli bir xəstəlik var. Hansı birinin vicdanı çatır ki, mənim evimdə körpə uşağım mənim aç qalsın. Evdə mən uşağı doyuzdurmayanda sonra nə işə yarayırıq biz burada? Veribdilər 6 dənə medal, şərəfimizlə döyüşə-döyüşə almışıq. Hansı biri nə işə yarayır? Evdə körpə uşaq alanı aç olandan sonra biz nə edəməliyik? Mən İsmailov, Sami İsmailoğlu, görəm buranın tapqarı görürsən gəlmişəm. 2016-cı ildə yaralanmışam, 5 il pensiya verib, Sahil Balayan veribdi. Sahil Babayov Balayan, sol topuğumu çıxardıblar. Yoxdur, prezidentə qaçıram, at qaz verib 3 aydır. Aləb dağılıb, prezident ilham edib. Əgər Qarabağ əllərlə işləyirsənsə, Qarabağ əllərlə əgər qaldıma baxsınsənsə, gəl bura, prezident ilham edib. Bu qardaşlar hamısı vətən üçün olubdur. 5 il prezidentə qaytarmışam, ilham edib. Zahir Babayev görüşmür, Zahir Babayev aptal etdi, ermənidir, bilinmir qanı. Gəl burada cavab versin, prezident qəbul edir, deputat qəbul edir, Zahir Babayev qəbul edir. 5 ildir prezidentlə qaytarlar, deyir topuq yerinə gələk, əmək kərtə gələndir bu yerinə gələk.
Zahal babayım. Ermen Zahal babayım. Buna başlayamayacağım Zahal babayım. Hakkımı vereyim sen. Benim balam vardı, senin balam Dubai'de cebelin altta. Sen kişiliğin yoktu şahsen buna. Ailem dağıldı, ailem uşağım açtı. Zahal babayım, kişiliğim açmış buna. Gördünüz bak, bir iki gündə bizim səbəbkarımız sosial müdafiə naziridir. Bak, gündə bir qazi, bak vəziyyətini görürsünüz də, onun əzdinin başına gəlməyib. Bir dənə vəzifədə oturanın başına gəlməyib ki, gör biz nələr çəkirik. Bir həftə səkçilər Qarabağa özü nasıl? Dünə biri yandırıb. Görəm, o da kişi özünü yandırıb. Sabahda bir dənə biz yandıracaq. Əllər bərpişlər desə, sücayət doktor var. Deyir, qapını traktor ol buradan. Mən deyir, sağ babayım, qohumuyam, tanışam. Bura qohum parası. Anad Bayramov deyir ki, mən qəbul eləmirəm qazilər. Niyə? Qazilər səhv verib gedib ora. Bana bir çoğaydı, kardımla bandalı sapsalım. Sağır babayım, qeyriyyəti var iş bura. Ha, niyə baxsınız ha qardaş? Ha, bir bax da niyə baxsınız? Qardaş, niyə baxsınız? Ha, açın, nə qardaş, buranı açın. Niyə baxsınız ha, ha, niyə? Sən gözəliysən. Oğlum, şuan, kardımla bandalı sapsalım. Niyə baxsın, ha, gözəl qardaşlar? Ha, bəlim. Keçəsə verim, mən keçəcəm. Gözlə bunu. Gözlə verin. Bu bir başkan şahsı, onlar bana mı uçarsın? Yine karşı bir medya çeksin, bak subut olarak. Bu insanların buraya gelip bu vaziyette. Ah, nane çelmeye sebepçeleri şimdi sağ babayım vardı. Üstüne de yazdım, bir de atır beni bu. Bakın nasıl bak. Anar Kerim oğlu, Anar Bayram oğlu. Ne göre? Anar Ali. Sen de tanımamışsın bir. Kanlık diye ben kurmadığımda bildir artık diye ben kuruyordum. Ben nereye göre bırakacağım? Yok ey, ben de dışarıdan yettim dışarıdan. Baktım dışarıdan söyle de ha. Nazırlarda kalırsın. Allah diye sağ olsun bir tane kadın şak var. Allah diye. Özünüzü təqdim edeyim. Kalım orada. Adı soyadı nedir? Abbasın Hüseyin. Bir tane adı. Kur'an hakkı ben kuruyordum. Allah geç gel aç. Sağlam bırak. 29 yaşım var valla diyem evim olmaz ya. Allah evim işim yoktu. Sosyal ben fırladı. Televizyona çıkmışam, kazaya da çıkmışam, arabaya da çıkmışam. Orada deyirler ki növbə şəkildə gözlə. Sosyal deyirəm, sosyal da deyir ki fırladınlar bizi. Quruqa sahiba fırladılar, internetin üstünü attılar, nazirliğin üstünü attılar, sosialin üstünü attılar, hüquq şöbəsinin üstünü attılar. Gidiyor ona, hamısı da göstərisi şeydir, nazirliğidir, sosial nazirliğidir. Yok yok, 50'li yok, ben internet uşağıram. 9. sınıftan çıkmışam oradan, oradan da gitmişam əskərliyə, əskərdən də çıkmışam. Nənəm gedə qalmışam. Nənəm gedə deyir ki 29 yaşımda çıx. Abbasov Nican. Sizdə nə problemdir? Atamın da adı Rizaxandı, oradası ölür. Özünüzü təqdim edeyim. Ölüm kağızını da vermişəm sosiala. Nənəmin ihmalində kağızı da vermişəm. Nənəm də deyir ki mən bala saxlaya bilmirəm. Daha çıxartmışam çünki. Aç buranı. Sizlere! Sizlere!
Səbir, səbir. Hədər gün qızıl çağırdı, müşahibət. Ev alınır. Çağır, bir dək durur. Hayır, yok, ne olsa? Kimi kaptı oldu? Kimi kaptı oldu? Kimi kaptı oldu? Gördüğümüz gibi hürmetli izleyiciler hazırda Qarabağ əhalisi sosial müdafiə binasına daxil olublar. Onlar əlilliklərinin verilməsinə etiraz edirlər.
Saçtın Ermanuk'ta. Nati Gabram'ın kabulde iki defa almışam. Elbel görüştü. 2016 tüdek bayını Kostal yaptım 2 yıl. 2017'de çıktım pensi. Prezident de katı aldım. Topuğumu çıkarttılar. Sana prezident evli başını aldılar 6 yıl. 11 ay bundan kabak dönem var. Ayağında senetin geldi. Prezident bir sene kadar hep çizdi. Sertin de bana 4 lira dikler 4 lira dik bana diye. 10 bin manatı yoktu. Adamı yoktu. İlham Aliyev. Bizi Ermenilerden kurtar. Bu Kürtlerden kurtar. Evim yok. Uşağım kalmış köylerde. Nizamın ayağında kirada kallam. Ağlar Beyliyev'de kömek istedim. Ağlar Beyliyev sağ olsun. Deputatımız 81 tane şehrin kabrini götürdü. Yani şu yoktu hiç ne. İlham Aliyev. Benim topuğumu yerine koy. Bana kömele. Sağır babaya da kurtar beni. PKK Kürtler de kurtar beni.
Ermeni bize işlerini bilmedi. Ermeni bize işlerini bilmedi. Bizimkiler yıkar bizi yıktı. Bizimkiler yıkar bizi. Ermeni bize işlerini bilmedi. Ama bizimkiler bizi mahvediyor. Bizi öldürür bizimkiler. Düzelmeyecek de. Var yok lan ehlak düzelmeyecek. Boş boş gelip durup gelecek. Düzelmeyecek mümkün değil. Değil mümkün değil. Sizin haberiniz ne? Niye geldiniz? Arkadaş ben yevlaksan ha. Kaykeyle mertliliğin hamı ister ki. Ben yevlaksan ha. Ben 2 aydır, 3 aydır. Ben git ayaklarım kırılıkla cahit etmekten yevlaksan. Özüm kimisi kuru benimle. Benim hastasıyım. Kraniski. Benim. Geçen yıl may ayından benim pensiyamı saklayıplar. El ancak derler ki sahil balayı, baba evin baba eve elin balayı baba eve geçerdiler. Ben çaydı geldim burada çaydı geldim geçerdim. Ben problemimi dinlemedim. Muhalefete canımı koymuşam taksiciyim. Kol bayında açık koymuşam ki versin zakaz gedim takside üstünde. Muhalefete canımı koymuşam taksiciyim. 1 manat 60 katil güdürüm burada. 1 manat 60 katil. Canını koymuşum. Medal yatır, vesikaya her şey yatır. Buna göre gittim ben. Bak, botta işitirem. 1 manat 60 katil güdürüm. Burada da açmışam ki kaçırmayayım. Balam acından ölmesin, ailem acından ölmesin. Ama canımı koymuşum. And olsun Allah'a ki, Kur'an'a ki. Çaydı mən, çaydı mən. Bırak gelirem, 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 gelirem. Hiç kimde benim problemim Salam, hoş gördük. Bu gördüğünüz hadisiyle bağlı Fazıl Talıbov, Nazirlik İctimai Əlaqələr Şöbəsi müdürü. Bu baş verən hadisiyle bağlı hal-hazırda araşdırma aparılır. Qazilər Nazirliyin rəhbər vəzifəli şəxslər tərəfindən qəbul edilir. Bura gələn qazilərin bir neçəsini mən tanıyıram. Onların əlilliklə bağlı müraciətli olmuşdu və biz dəfələrlə onların hər birini izah etmişik ki, onların sağlamlıq vəziyyəti əlillik təyinatına əsas vermir. Buna baxmayaraq, onlarda içində olan, yəni bir neçəsini tanıdıqlarımı deyirəm, bir daha nazirliyə gəlmişlər və yaranmış bu, xoşa gəlməz vəziyyət yaranmışdır. Hər bir müraciət qeydə alınacaq, hər bir müraciət araşdırılacaq və məlumat veriləcək. İctimaiyyətli məlumat verəcək. Qardaşım, konstitusiyada, konstitusiyada 413-cü qərarı neçəndi maddəsinə əsasən bala travma 17B-14B olan maddəyə imtina yoxdur. İmtina yoxdur, hamısı qrupa düşür. Mən ürəkdən niqodmayam, başdan niqodmayam. Niyə vermir? Qeydiyyat dəfələrlə qəbul edilib və onlar hər gəlişi, hər müraciəti həssaslıqla yanaşılır. Nazirliyin nümayəndələri tərəfindən onların məşğulluq məsələlərinin həlli, əlillik təyinatı məsələləri və digər məsələləri mütəmadi şəkildə həll olunub və bundan sonra da olacaq. Nəyə görə bu gün bu bağışlayın? Bu gün belə bir vəziyyət gəlir. Qasılar bu vəziyyət həyatı. Bu vəziyyət araşdırılacaq. Bu vəziyyət araşdırılacaq. Bu olan bu mənzərənin, bu biyabışlığın. Cavabını necə verirsiniz? Biyabırçılığı kim yarattı? Sosyal müdafiə nazirliyim. Niyə siz iqtam edirsiniz? Etmirəm, yox. Onlar çox əlində kağıt. Məhkəmənin qərarı icra olunmur. Sualınızı verin. Məhkəmənin qərarı kim verir? Ali məhkəmə qərarı. Məhkəmə qərar verib ki, ömürlük əlildir. Əlildir. Amma deyir sosyal müdafiə nazirliyim. Bir vətəndaş var, məhkəmə. Ali məhkəmə qərarı var. Bura gələn, bura gələn hər bir vətəndaşın müraciəti. Ali məhkəmə qərarı kimdədir? Mayor Novruzov Rövşən. Ali məhkəmənin qərarı var ki, ömürlük əlildir. Lakin sosyal müdafiə nazirliyi onu qəbul edir. Nə vaxt verilib o qərarı? Nə vaxt verilib? Hacı, bir ay var. Hacı, yaxın gəl, sən tanıyırsan onu, gəl bura gəl. Bir ay yaxın, bir ay yaxın, bir ay yaxın. Hizmet məhkəməsinin qərarı olduğu götürdünüz şikayət elədiniz. Məhkəmə qərarı icra üçün bizim quruma gəlibmi? Bəli, göndərilib, bəli, göndərilib. Araşdırılacaq. Əgər məhkəmə qərarı varsa heç kim o hüququdan onu məhrum edə bilməz. Onu siz də bilirsiniz, Hacı da bilir və onunla bir yerdə bura gələnlər. Bir nəfər nümunə çəkəm, İsmailov Qaya, gör.
rayon qeydiyyatı. Fevral ayında əyani komissiyadan keçib. Bu adama niyə cavab verilmiş? Əyani komissiyadan keçib. Bəli, keçib. Xeyr, bildirilmiş. Hələ onun kimi onlarla, onlarla, yüzlərlə adam var. Anar Bayramov heç kimi qəbul edir. Bir dəqiqə, niyə ayında? Niyə qəbul edir? Mən vermişəm. Başımdan görür. 14-i. Aha. Gedib gəlirəm 2 ildir bu yolu. Bir ay ərzində cavab verdim. 17 ildir pensiyam. Ağlam, indi kesiblə 2 ildir. Mən neyim bəs? Mənə maşın verin, mənə maşın lazımdır. Niyə avtomobillərə verirlər, vermirlər? Avtomobil veriblər sizə? Veriblər, bəli. Bəli, icazə var. Avtomobil istəmirdiniz, özünüz müraciət eləmişsiniz. Mənə çağırırlar, veriblər. Şükür, veriblər. Müraciət siz eləmişsiniz. Deyirəm, mən pensiyamı keçibsən. Mən neyim indi? Neyim? 28 ildir mənə təyinatı məsələsi, siz bilirsiniz ki, nazirlik tərəfindən xüsusi həssaslıqla həyata keçirilir. Xüsusilə Qarabağ müharibəsi əlillərində. Ona üzr istəyirəm, üzr istəyirəm. Ömürlükdə, ömürlükdə olanlar mı? Cəmat can qoyub. Tanımaq çıxıq dəqiq ömürlükdədir. Sakit ol. Nəfəs saxlamaq. Əyani müayinədən keçmişsizsə. Keçmişəm, nə bilər? Mənim yarama baxmaq, güllə yarasıdır. Başım, ayağım da sıxı. Nəticə nədir? Əyani müayinədən keçmişsizsə. Ayəşdə, dinki gedirəsə, hər düşmür. Xeyr ola. Bir dəqiqə, müəllim, vaxt aşırı bu sosial müdafiə bu qərardan onda xidmətə qayıtdıqdan narazılığınız varsa digər yüksək ali qurumlara müraciət etmək hüququnuz var. Mən də vermişəm, ikinci dəfə də vermişəm. Bax nə olur. Ay yol pul tapırıq kişinə məhkəmə qayıtdı. Həkim komissiyasına müdaxilə edə bilməz. Onu biləsiniz. Əgər sizin sağlamlıq vəziyyətiniz əlillik təyinatına əsas vermirsə, heç bir müdaxilə, heç bir bax narazılıq, heç bir bu cür mənzərənin nəticəsində sizə 50 təyin edilməyəcək. Onu biləsiniz. Bir dəqiqə bax, bir dəqiqə indi Qasım əm, siz danışırsınız, bir dəqiqə xahiş edirəm. Daşırın Sosial Müdafiə Nazirliyinin qabağında demək olar ki, hər gün. Bax, belə münaqişələr yaranır. Vaxtbaşırı bu münaqişə, belə münaqişə olur. Siz xanım, siz jurnalistsiniz, siz sual verməlisiniz. Siz ittiham edici kim burada çıxış edirsiniz? Kim çıxış etmirəm. Bizim nazirimizin, Sosial Müdafiə Nazirimizin bu şey kimi şeylərdən xəbəri var mı? Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri bütün günü iş başındadır, onun nəzarətində həyata keçirilir. Bütün bu tədbirlər və Qarabağ qazilərinin əlilliyi məsələsi xüsusi diqqətdə saxlanılır. Şəhid ailələrinin sosial problemləri, sosial müdafiəsi ilə bağlı məsələlər diqqətdə saxlanılır. Sizdən xahiş edirəm ki, sadəcə bizim sayta daxil olub son bir həftədən 10 günün məlumatlarına tanış olasınız. İndiyə qədər vətən müharibəsində iştirak edən, yaralanmış 3000-dən çox qazimizə əlillik verilib. Bunlardan biri də hacıdır. 15000-ə yaxın yaralı üçün vermişsiniz. Siz daha yaralı siz burada papos danışırsınız. Siz mətbuat üzrə nümayəndə siz də papos danışırsınız. Hacı ikinci qrup müharibə əlillidir. Və hacı kimi 3000-ə də vətən müharibəsində iştirak edən qazimiz Mantıq. 413-ə meyyararla göstərir ki, Abdullah etsə mən bir nəfər çəkəyim. Abdullah Elman, Tovuzdan baş leytinant. Bütün diaqnozları da 14 4 sonuçlu məhkəmə qərarında öz əksini tapır. Niyə adama yazmışsınız diaqnoz 50 əlamətlərini etmir? Hansı ədalətdir o? O hansı ədalətdir? Çor bizim xəbərimiz yox. 14 bu 17 B-yə imtina verilə bilməz. Mən fərdi demirəm. Yəni bir nəfər çəkdi 100-dən əlamə vermir. Niyə? Kapitan haqsın qərarı olsunlar da. Sizin müraciətinizdir. Siz komissiyanın və nazirin adından danışırsınız. Siz döyüş üzəmək düzgün otomobillər orada. Dövlət çabasızdırlar orada. Anar Bayramovun qəbulu düşünüyorum. Fevral ayına, yanvar ayına bura 50-yə qəyəlik Düzgün yoxlamırlar. Hüququnuz var. Xahiş edirəm, yaxınlaşın. Sivil qarda. Ona başlanırlar. Başlanırlar. 3 ay bundan qabaq. Üzr istəyirəm. 3 ay bundan qabaq. 3 ay bundan qabaq. Xahiş edirəm. Bir dəqiqə bitirə. 3 ay bundan qabaq. Xahiş edirəm. Bir dəqiqə. Bir dəqiqə də qardaşım. Qulaq as. 3 ay bundan qabaq bura qazilər gəlmişdi. Mən gəldim bura. Bir çəkilişdən canlıdan gördüm. Gəldim bura. Heç 70-80% tanımadığım qazilər gəldi. Nazirliyin əməkdaşları, başda Bayram Əmdax olmaqla dedi ki, hacı bunları sakitləşdir, bunların siyahlarını götür, siyahıya tut, yaz ver mənə, problemlər həll olacaq. Gələn 38 ya 35 nəfərdən cəmi 5-6-sının problemi həll oldu, düzdür, həll oldu. O 6-sının 7-sinin problemi həll oldu. Ondan sonra başda Anar Bayramov olmaqla, Anar Əliyev olmaqla, Anar Kərimov olmaqla bəyək də göstərdim sizə.
Mənim WhatsApp-da nəinki zəhlərimi, nəinki məktubla, məktub göndərmişəm Anar Bayramova, nə cavab vermiş? Nazirliyə biz məktub yazmışıq, nə cavab vermişsiniz? Ondan danışmaq lazımdır. Nə burada papostu danışmaq lazımdır, bazı məlum. İndi cəmat mənim yaxamdan yapışıb. Mən öldürür ki, sən niyə cavab deyilik daşıyırdın? Mən için bir çalışsın. Niyə? Neçə kişi sizə? Mən dilim açıcam. Mən keçim belə sanırsınız. Mən dilim yoxdur. Niyə dilim? Niyə? Mən keçim. Düşmürsən, niyə verirsən? Mən sizə verirsən. Aşar eləməsən. İndi yadın düşmür, niyə vermişsən? Altı dövməyəm. Müraciət eləmişsiniz siz. Sən mənim. Nə deyiblər? Beşi prezidentə qaytardım. Topuğum yox. İndi də düşmür, niyə vermişsən? Araşdırılacaq, araşdırılacaq. Ay, aləm yox. Əyani müayinə keçirilir. Sizdə elə bir aparatura, yəni bir texnika yoxdurmu ki, onların konkret xəstəliklərini müəyyən etsin, ortaya çıxarsın? Əlillik təyinatı bir neçə qurumun fəaliyyətinə aiddir. Təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin fəaliyyətinə aid deyil. Bunu siz bilməlisiniz. Birinci növbədə müharibə iştirakçıları müraciət edirlər hərbi həkim komissiyasına, hansı ki Müdafiə Nazirliyinin tabeliyində fəaliyyət göstərir o. Onlar öz vəziyyətlərini, əlillik vəziyyətlərini şəhadətləndirirlər, sağlamlıq vəziyyətlərini şəhadətləndirirlər. Bunun müharibə ilə əlaqədar olduğunu həmin sənəd sübut edir. Bundan sonra İcbari Tibbi Sığorta Agentliyinin müvafiq bürosu, yəni xəstəxanalar tərəfindən forma 88 rəsmiləşdirilir və ondan sonra ən sonuncu instansiya olaraq Əmək Nazirliyinin aidiyyatı qurumu həmin sənədlərə uyğun olaraq və əyani müayinə həyata keçirərək əlilliyin təyin edilməsi ilə bağlı qərar qəbul edir. Və ya insana qərar qəbul edir. Qanuni aparaturadan keçir adam, aparaturadan keçir və burada müəyyənləşdirilər ki, artıq burada problem var. Bütün xəstəliklərə əlillik təyinatı aparılmır. Nazirlər Kabinetinin qərarı var. Nazirlər Kabinetində həmin xəstəliklərin təsnifatı var. O təsnifatda göstərilən, o sənəddə göstərilən xəstəliklər üzrə yalnız əlillik təyinatı. Hər xəstəlik əlillik təyinatı. 4-3-cü qərarı. 17 maddəsə sədirək. Başdıramıyam, balatıramıyam, imtina yox. Biz bura gəldik, buradan oraya göndərdik, oraya deyib bura. Dərman ala bilmirəm, ala. Al get ki, mənə dərman ala, ala. Ala, ala, mənə dərman ala. Əziz kanalın izləyiciləri, gördüyünüz kimi Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin qarşısında qazilərə etiraz etdilər, öz haqlarına tələb etdilər. Onların işinə artıq neçə ildir ki, dediklərinə görə baxılmır. Kanalımızı izləməyi unutmayın, bəyənin, paylaşın. Bir neçə dəqiqədən sonra qazilərimizin çıxışını seyr edəcəyik.